Eşq adlı təkamül deyilən varlığa alqış. Eşq adlı təkamül deyilən varlığa alqış. Yoxdur bu lətif duyğuda bir zərrə də yanlış. Yandırmadadır şam kimi öz ömrünü yay qış. Bu aliliyin haqq olan imzası qadındır. Saf, incə, zərif ruhla yaratmış səni tarih. Sənsən yaranışdan bəri dünyanın açarı. Ağ saçlarının bəlkə də saysızdır qubarı. Ömrün bu səbəbdən külü rənası qadındır. Dünyada qadın olmasa ömrün dadı olmaz. Məcnunlarının eşqdə istedadı olmaz. Şirinlərinin dağı çapan fərhadı olmaz. Dünyamızın hər dövrdə zibası qadındır. Nəqqaşıva qurban, o çəkib surət nəqşin. Var bənzəri eynən, necə də əlşilə fərşin. Göylərdə mələklərdirsə ülviyyəti ərşin, bəs yerdə o ülviyyətin hurası qadındır. Ömrüm günüm. Ömrüm günüm olsun sənə qurban. Azdır ayağın altına atsam neçə min can. Cənnətdir qədəm qoyduğun hər məntəqə ey can. Arif odur ki, cənnət məvası qadındır. Bir gül ki, onun şəninə cəm oldu bu vəhdət. Bir gül ki, onun şəninə cəm oldu bu vəhdət. Bir görməli varlıq ki, odur xəlqara izzət. Bir izzət-i əla ki, onundur bu təbiyyət. Xəlqəm ana misli, yenə yektası qadındır. Bir raziyəmiz var ki, onundur bu şərafət. Bir raziyə ki, şəminə cəm oldu bu heyət. Bir raziyə ki, oldu səfahiyyə də qismət. Şeirindəki hər kəlməsi, misrası qadındır. Təşəkkür edirəm.